Yarışlı günler hamıza salamlar dostlar. Çöldə yağışağı bilmirəm yağışın səsini eşidə biləcəyiz ya yox. Bugün sizlərlə bərabər dərs oxuyacağıq. Benim iki müxtəlif fəndən ayrı-ayrı prezentasiyam var və onun üçün araşdırma eləməliyəm. Dən oxuyub ümumiləşdirib təqdimat hazırlamalıyam. Plan dəftərim yanındadır. Plan dəftərimə etməli olduğum hər şeyi yazmışam, to-do listi. Artıq bu dəftər də yarlanır. Şey üçləm kompüterə. Yəni gün eyni şey neydi üçləm. Yəni bunu hamısını istədim. Bu gün ayın 9-udur. Artıq gecədir. 10-u olacaq. Ayın 12-si Aytazanın günüdür. Aytaza Veronika Ölmək İstəyir kitabını almışıq. Onun tarixçəsini danışmaq istəyirəm. Bu kitabı oxumaq istəyirdi Ayta. Keçən yox 2021 idi deyəsən. Və biz də qrup olaraq Aytaca bu kitabı oxumağa qoymamışdıq. Çünki demişdi ki, intihara sürükləyir və Aytaca biraz elə şeylərə xoşlayır. Və indi baxın ad günə hansı kitab almışıq. Veronika Ölmək İstəyir. Veronika Ölmək İstəyir kitabı. Bir dostumun adı oxuyuram onu. Fatimə ilə oxuyuram bu kitabı. Aytacın əvvəl. Aytac artıq bu kitabla oxumağa başlaya bilər. Böyük bir reaksiya verib oxuma Aytac deyə hərəkət dəyərindən sonra artıq həmin kitabın 170-ci səhifəsindəyim və özüm oxumağa başlamışam. Aytacərə başlamayıb. Dünə gələ yemək yiyək. Həftə sonu da artıq 6-cı gündə və keçirib bazar üçün həftə sonu çox tez alır. Yemək yeyirik. Hatta yemək yiyən olar. Hava burdan görünməz, yox. Yağış yağın, əla, yaxsın, yəni yağışı sevirəm. Amma lütfən, lütfən, amma xayiş edirəm, qar da yaxsın. Dün yəni şeyi, biz tətildə qar yaxsın, mən çıxıb qarda boynamaq istəyirəm, yəni. Azərbaycan qar yaraşma deyilər, amma ki, yəni, yaxsın, tətildə yaxsın. Tətildə insanlar yağmasın, çünki Rusiyədə gedirəm və yol çox uzaqdır. Sizə bir fun fact deyim. Mənim 1 yaşında qar yağmış dizə qədər. Yazma düşdü o. Hə. Altına dəvam et, qloq sıxdı. Sənə bir şey eləsin, yəni. Şey, qoqda olsun falan. Mənim belə şey istəyirəm. Məncə ev doxu, bu doxu. People acting like they know me. Back since 96, so back since 96, it was an OG. Back since 96, it was an OG. Was an OG. OG.
kıymet olduğunu verir, ben sana onu veririm.